Böyük Britaniya 2023-cü ildə Ukraynaya 2,3 milyard funt sterlinq məbləğində hərbi yardım ayırmaq niyyətindədir. Muğan TV xəbər verir ki, məlumatı Financial Times yayıb. Qeyd olunub ki, Ukraynanın başnaziri Liz Truss bu həftə BMT Baş Assambleyasının 77-ci sesiyasında qarşıdan gələn il Ukraynaya ediləcək yardımı açıqlayacaq. Xatırladılıb ki, sentyabrın əvvəlində Liz Truss Ukrayna prezidenti Volodymyr Zelenski ilə telefon danışığında Londonun uzun perspektivdə Kiyevə dəstək verəcəyini vurğulayıb. Krallığın keçmiş Başnaziri Boris Johnson isə ölkəsinin Ukraynaya əlavə olaraq 1 milyard funt sterlinq, yəni təxminən 1,2 milyard dollar ayıracağını deyib. Qeyd edək ki, 2022-ci ildə Böyük Britaniya Ukraynaya ümumilikdə 3,8 milyard funt sterlinq, yəni 4,6 milyard dollar məbləğində yardım edib.